Buyan Kuli Xan Məqbərəsi, Özbəkistan. Buyan Kuli Xan Məqbərəsi orta əsrlər dövründə Çağatay Xanlığının xanı Buyan Kuli Xanın türbəsidir. Məqbərə 1358-ci ildə Buxara yaxınlığında dikilib. Məqbərə Buxara şəhərinin şərqində 14-cü əsrə aid Seyfəddin Baxarzin məqbərəsinin yaxınlığında yerləşir. Məşhur Duvaxanın nəvəsi olan Çağatay xanı Buyan Kuli, sufi şeyxi, şair Seyfəddin Baxarzinin tələbələrindən olub. Orta əsr memarlıq abidəsi olan məqbərə iki otaqlı, hündür postament üzərində düzbucaqlı formada dikilib. Məqbərə 4 dekorativ sütunla haşiyələnib. Məqbərənin fasadı dekorativ naxışlarla və zərif ağ, mavi, bənövşəy və tünd göy rənglərlə zəngindir. O, bitki təsvirləri, hərflər və həndəsi figurlarla bəzədilir. Buyan Kuli Xan məqbərəsinin memarlığı zərifliyi və incəliyi ilə seçilir. Məqbərə 1926-cı ildə tamamilə bərpa olunub.